Bəli, əziz tamaşaçılar, siz gördüyünüz kimi biz hal-hazırda dəniz gəzintisindəyik. Təbii ki, çempionumuz Zaurla bərabər. Zaur, özünü necə hiss edirsən? Yaxşıyam. Hər şey qaydasında, hər şey normal. Xəzər dəniz sahilində necədir? Çox maraqlıdır. Hər şey qaydasında, hər şey yaxşıdır. Təbii ki, Xəzər bizim dənizimizdir. Yəni Azərbaycan Xəzər dənizləri tanınır. Özünüz gördünüz ki, mən ilk məşqimi səhər dənizlə başladım. Yəni havada olan xüsusi minerallar var ki, onu qəbul eləyirsən, yəni onu qida ilə almaq olmur. Ona görə dənizdən qəbul eləyəsən. Yəni mən sevirəm. Həqiqətən Xəzər dənizi çox gözəldir. Sonuncu dəfə nə vaxt olmusan bu dəniz sahilində? Sonuncu dəfə bu idmanla, yəni professional idmana başlayandan sonra mən belə vaxtlarım olmayıb, yəni çıxıb gəzib. Yəni sırf bütün fikrimi ancaq idmana ayırmışam. Və idmandan sonra sözsüz ki, bizdə idmanda belə bir xüsusi termin var ki, ac qal, amma yuxusuz qalma. Yəni çox yaxşıdır. Yəni yuxuda yuxunun idmana daha çox xeyri var. Dirty bed.